Vətəndaş Əliyev Yaşar Nəcəfoğlu Abşeron rayon polis idarəsinə ərizə ilə müraciət edərək bildirib ki, Masazır qəsəbəsi ərazisində yeni inşa etdiyi evindən 2000 manat dəyərində inşaat materialları oğurlanıb. Keçirilən əməliyyat tədbirləri nəticəsində əmin cinayətin Əhmədov Vəkil Tofiq oğlu və onun tanışları tərəfindən törədildiyi müəyyən edilib. Bildirilir ki, 18 may 2015-ci il tarixli keçən gecə vətəndaş Əliyev Yaşar Nəcəfoğlu Abşeron rayon polis idarəsinə ərizə ilə müraciət edərək bildirmişdir ki, Masazır qəsəbəsinin ərazisində yeni inşa etdiyi evindən 2000 manat dəyərində müxtəlif tikinti materialları oğurlanmışdır. Faktla bağlı həmin tarixdə tərəfimizdən Cinayət Məcəlləsinin 177.2.3, 177.2.4 maddəsi ilə cinayət işi başlamış və istintaq aparılmışdır. Keçilmiş deməli, ilkin istintaq və əməliyyat tədbirlərinin nəticəsində müəyyən edilmişdir ki, həmin cinayəti Əhmədov Vəkil Tofiq oğlu törətmişdir. Eyni zamanda Vəkil Əhmədovun ətrafında keçirilmiş əməliyyat tədbirləri zamanı müəyyən edilmişdir ki, Vəkil Əhmədov tanışları Orduxanov Azər, Firdosi oğlu, Bəhlulov Ramin, Bəhlulov oğlu və şəxsiyyəti istintaqa məlum olmayan əfəal adlı şəxslə bir grup şəxs halında Abşeron rayonu arasında bir neçə yəni, evlərdən eyni usulla, yəni tikinti materialları doğrularaq cinayətlər törətmişlər. Hal-hazırda tərəfimizdən hər deməli, üç şəxs Vəkil Əhmədov, Azər Orduxanov, Ramin Bəhlulov şübhəli şəxsində tutulmuş və onlara yəni, ittiham elan edilmişdir. Saxlanılan Vəkil Əhmədovla söhbət zamanı məlum olub ki, o bundan əvvəl də oğurluq əməlinə görə həbsdə yatıb. Azadlığa çıxdıqdan sonra bir müddət ustalıq edən vəkil sonradan köhnə peşəsinə qayıtmaq qərarına gəlib. O, Masasır qəsəbəsində özünə cinayətkar dəstə düzəldərək xeyli sayda həyət evlərindən oğurluqlar edib. Ev müəyyənləşdim Masazırda ki, sonra uşaqlarımı götürdüm, bu uşaqları tutdum, bir iki kəhlədim. Ondan bir neçə dəfə özüm tək eləmişim. Nə kəsirdin? Tv, stromatika, semeyi dişi, bir daxtarı, kafe, kafe. Faktla bağlı Abşeron rayon polis idarəsinə cinayət işi başlanıb araşdırmalar davam edir. Cabir Məmmədov, Orxan Elxanlı, Səs TV.